haltur ile meşgul olmuram. Ne? Ana! Ha? Ana! Ben koymaram seni tek gitmeye. Niye? Ah, sen şehri tanımırsan. Siz iki nefersiniz. Buyurun, eyleşin. Bu yol size tanış gelir. Siz yanılmırsınız. Bu həmin o yoldu. Həmin o yol ki, orada şofer Əhməd öz avtomobilinin zil markalı maşının dalıca kaçırdı. Maşını Nərgiz xala sürürdü. Buradan başlanır əmin o epizodlar. Dikkat yetirin. Bax, bu yolun qırağındakı xüsusi daşdan hörülmüş hissələr avtomobilin təhlükəsiz hərəkət etməsi üçün nəzərdə tutulmuşdu. Maraqlıdır. Bura haradır? Sualına məmnuniyyətlə cavab verirəm. Çünki bir çoxları filmin bu epizodlarının Ağsu aşırımında çəkilməsini zənn edirlər. Yox, belə deyil. Gəncədən Göygölə gedərkən yolda, bax bu yerdə Ədil İskəndərov həmin epizodları lentə almışdı. Burada həmin o köhnə qaya da var. O qaya ki, şofer Əhməd maşından düşür və yol qırağında olan qayalardan birinin dibində dincəlməyə qərar verir. Gəl daşı tökətəyindən gedək! Dedim ki, gedə bilmərəm də, mühərrik xarab olub. Ana, gəl düşək. Ayrı bir maşına minərik. Sən otur yerindən tərpənmə. Deməli, getmişsən. Onda Nərgiz xaladan incimə, özündən. Əhməd bu qayanın üstündə oturub papiros çəkirdi. Bu yerdə yadınıza salmaq istəyirəm. Sigara çəkmək sizin səhhətiniz üçün zərərlidir. Dikkat yetirin, Əhməd maşının işə salınmasından inanmır, qulaqlarına inanmır. Dönüb baxanda ağzını yandırır, durur və bax bu cığırla qaçaraq, həmin o daşların üstündən atlanaraq, zil avtomobilinin arxasınca qaçmağa başlayır. Maraqlıdır. Əhməd məhz bu yol ilə avtomobilin ardınca qaçır. Nəhayət çatır və avtomobilinə minir. Yadınıza gəlir həmin epizodlar. Maşına minərkən o Nərgiz xalanın, Nəcibə Məlikovanın ayağını əzir. Nəcibə xanım o zamanlar şəkər xəstəliyindən əziyyət çəkirdi. Ayağı bərk ağrısa da bunu biruzə vermir. Yalnız çəkiliş bitdikdən sonra ayağının bərk əzilməsini söyləyir. Bunlar əsl peşəkarlar idi və film zamanı bütün bunları qətiyyən biruzə verməzdilər. Tək ki, gördükləri iş keyfiyyətlə və sona qədər alınsın. Bu yerdə daha bir xüsusiyyəti vurğulamaq istəyirəm. Əziz dostumuz, hörmətli Elxan müəllim, yaxın zamanlarda sizin 70 yaşınız tamam olacaq. Sirdaş Çəkiliş Qrupu adından sizi ürəkdən təbrik etmək istəyirik qabaqcadan. Sizə can sağlığı və xoşbəxtlik arzu etmək istəyirik. Siz bizim gözəl sənətkarlarımızdansınız və tamaşaçıların diqqətini onu çatdırmaq istəyirəm ki, Elxan müəllim o qədər gözəl insandır ki, bütün bildiklərini tam təfsilatı ilə hər cəhətdən bizə kömək etmək üçün hazır olan, hər an hazır olan nadir sənətkarlarımızdandır. Bu filmdə Uzundraz Oktay rolunu yaratmış Noruz müəllimə də can sağlığı arzu etmək istəyirik və ona da öz təşəkkürümüzü bildirmək istəyirik. Film zamanı hazırlıq ərəfəsində bizə yardım etdiyinə görə. Bu yerdə mən zil avtomobilinin dağ yolunda, kuzovunda gedən Ceyran haqqında, Gürcü aktrisası Nona Paçuaşvili haqqında danışmaq istərdim. Faciə ilə bu film onun üçün əlamətdar oldu. O həyat yoldaşı ilə Bakıda olarkən, filmin çəkilişlərində olarkən, köhnə Inturist mehmanxanasında onun həyat yoldaşı elektrik cərəyanının vurması nəticəsində dünyasını dəyişir. Böyük faciə çevrilir, amma Nona Paçuaşvili bu filmdə peşəkarcasına, hələ tələbə olmasına baxmayaraq peşəkarcasına öz rolunun öhdəsindən gəlir. Uzun müddət bu filmə tamaşa etmir. Yalnız 2003-cü ildə filmin çəkilməsinin 40 illiyi münasibəti ilə Elxan Qasımovun Nona xanımı Bakıya dəvət etdiyi zaman birinci dəfə tamaşa etmişdi bu filmə. Bu filmlə yadda qalan əhvalatları sizə məhz bu yerdə Göygöldən Gəncəyə gedən bu füsünkar hal-hazırda dumana qərq olmuş yolda söyləməyi bizim üçün də maraqlı idi. 63-cü ildə burada yeraltı keçid yox idi və insanlar xüsusi nəzərdə tutulmuş yerdən yolu keçərdilər.
Və Əhməd Haradır bədii filminin Bakı epizodları məhz bu məkanla başlayır. Yadınıza gəlirsə, Şirin dayı yolu keçmək istəyəndə onu hətta motosiklet vurur. Çaşır, kənddən şəhərə gəlmişdi və şəhərdəki o zamanki intensivlik onu çaşdırmışdı. Deyilənlərə görə Ədil İskəndərov bu epizodu elə qurmuşdu ki, tam təbii alınsın və Məmməd Rıza Şeyxzamanovu tam təbii olaraq yolun içərisində buraxırlar və o da maşınlardan qorxduğunu bildirmişdi. Taleyin ironiyasına əsasən onu maşın yox, tam təbii və orijinalda olduğu kimi motosiklet vurur. Həmin epizodlar bax bu yerdə lentə alınıb. Əgər diqqət yetirmişsinizsə, o zamanlar bax bu plakatın yerində bir köşk vardı, milis köşkü. Pilləkanlarla yuxarı qalxar və yuxarıdan həmin bu intensiv hərəkət olan yerə nəzarət edərdilər. Mən belə düşünürəm ki, həmin epizodu lentə alarkən Ədil İskəndərov kameranı bu məşhur binanın sonuncu mərtəbədəki eyvanlarından birində qurub. Başqa sözlə söyləsək, Əhməd Haradadır bədii filminin Bakı epizodları məhz bu yerdən başlanır. Bülbül prospekti 15 ünvanda yerləşən bu əzəmətli binada Ədil İskəndərov yaşayır bir zamanlar. Onun barelyefi də var. Allah xatirinə, hörmətli kollegalarım, aparıcılarım və ümumiyyətlə bu kişi haqqında danışan insanlar, onun adı Adil deyil, Ədildir və onu öz adı ilə çağıraq və onu Azərbaycan incə sənətinə verdiyi böyük işlərə görə hər zaman hörmətlə anaq. Çəkdiyi yeganə film Əhməd Haradadır bədii filmidir və bu filmə görə Ədil İskəndərovun başı çox ağrıyıb. Deyilənlərə görə film hazır olduqdan sonra partiya funksionerləri ondan soruşurlar. Niyə görə bu filmin partiyalığı yoxdur? Bu halda Ədil müəllim iki əlini stolun üstünə vurur, ayağa qalxır. Onun qəribə danışıq tərzi vardı. Qadam, bu filmdə necə mən partiyalığı göstərim? Bu film axı komediyadır, komediya janrındadır. Məgər partiyanı komediyaya sirayət etmək olar, söyləyir. Allah rəhmət eləsin, Ədil müəllim çox millətçi insan idi. Millətini hamıdan üstün tuturdu və Əhməd Haradadır bədii filmində ona bir iradə bildirmişdilər. Niyə görə Əhmədin otaq dostları arasında digər millətlər yoxdur? O bunun da cavabını vermişdi. Qadam, onun dostları haradan olsa, o kənddən gəlmiş uşaqdır, rus dilini hələ bilmir. O, hökmən azərbaycanlılarla dostluq eləməlidir. O, fantastik bir insan və gözəl bir sənətkar idi. Nərgiz xala Ceyranla şofer Əhmədi gözlədiyi küçə bax buradır. İndiki Afiyəddin Cəlilov küçəsi. Qaqarin indi Cavanşir körpüsünün düz qarşısındakı bu küçədir. Yadınıza gəlir, onlar küçənin bu hissəsində dayanmışdılar və birdən Ceyran söyləyir. Ana, ora bax, atam. Şirin kişi isə həmin o binaların qarşısında düz yolun üstü ilə gedirdi. Həmin epizodlar bax, bu küçədə lentə alınıb. Ana, ora bax, atamı görürsən? Nə? Buyur. Ay Şirin! Ay Şirin! Buraya gəl, sən burada nə inirsən? Sizin dalını çəkərmişəm. Hə? Əhməd üzüyü qaytardı. Hə? Qız da razı deyil. Hə? Ay Şirin! Lap yaxşı oldu. Biabırçılıqdan qurtardıq. Şofer Əhməd küçənin bu hissəsi ilə qaça-qaça gəlir və xəbəri Əhmədin atasına, anasına və bacısına çatdırır. Bilirsiniz, sizin Əhməd artıq bu tikintidə işləmir. Həmin epizodlar bax bu küçələrin kəsişməsində lentə alınıb. Nərgiz xala, sizin oğlunuz daha burada olmur. Buy? Köçüblər. Hara köçdüyünü heç kəs bilmir. Tanış ol, ata. Bu oğlan Əhməddir. Mən sizi bu Əhmədin dalınca göndərmişdim. Nə fərqi var? Əhməd Əhməddir də. Fərqi var. O mənim oğlumdur, amma sən... Mən də olaram oğlunuz. Ey, iki başlı danışma. Bir daha oğul, sən bizdən ötürü mətəl olma, gedişinin dalıcı. Yox, sizin işinizi qaydaya salmayınca heç yana gedən deyiləm. Bilirsiniz nə var? Bəlkə elə sizin oğlunuz bizim tikintidə işləyir. Necə? Gedək ora. İndi isə filmin yaradıcı heyəti haqqında danışaq.
Rejissoru qeyd etdiyim kimi, əsəri xalq artisti Ədil İskəndərov idi. Filmin quruluşçu operatoru Yuli Fogelmandı. O telefonçu qız Ulduz filmlərindən bizə yaxşı tanışdı. Maraqlıdır ki, Fogelman şofer Əhməd roluna Rusiyanın məşhur aktyoru Igor Kvaşanı çəkmək istəyirdi. Amma Ədil İskəndərov öz dediyinin üstündə dayandı və öz tələbəsi Elxan Qasımovu bu rola çəkdi. Mahnıların müəllifi Rauf Hacıyevdir. Hədsiz dərəcədə gözəl musiqisi var bu filmin. Ədil İskəndərov millətçi idi və Leyla roluna əvvəlcədən bir erməni millətindən olan gənc aktrisa təyin olunmuşdu. Amma Ədil İskəndərov öz sözünün üstündə dayandı və Töfə Əzimovanı çəkdi. Töfə xanım bu filmdə əvvəl Qızmar Günəş Altında bədii filmində çəkilmişdi. Ssenari müəllifi Sabit Rəhmandır. Bu Sabit Rəhmanın Azərbaycan kinosunda son işi idi. Bildiyiniz kimi onun kinoda ilk işi 1956-cı ildə çəkilmiş Olmasın Bu Olsun bədii filminin ssenarisi idi. Rəqslərə quruluş verən insan haqqında istərdim sizə məlumat verim. Əlbaba Abdullayev, Azərbaycanın görkəmli koreografı və rəqslərin quruluşçusu. O müxtəlif ali məktəblərdə müəyyən rəqs truppaları yaradırdı və bu truppalar Azərbaycan rəqslərini məharətlə ifa edirdilər. Rus dili və ədəbiyyatı institutunda hazırladığı Lalə qrupu məhz bu filmdə üzümçülər rəqsini məharətlə ifa etmişdir və biz Əlbaba müəllimin özünü də film zamanı görürük rəqslərə quruluş verərkən. Gördüyünüz bu yol köhnə avtovağzalın yoludur. Avtovağzal, bax, həmin o hündür, indi otellər yerləşən binanın yerində idi. Bakıdan müxtəlif istiqamətlərə yol götürən avtobuslar, bax, bu yerdən gəlib keçərdilər. Bu yer məşhur bir yer idi. Bir tərəfdə Spartak, köhnə Spartak stadionu, digər tərəfdə isə Mehdi Hüseynzadənin abidəsi olan yerdə idi. O zaman ən kaloritli və ən maraqlı avtovağzallardan biri həm də Sumqayıtda idi. Beləliklə, avtobuslar, avtovağzala daxil olarkən Sumqayıt avtovağzalı görsənilir. Amma giriş qapısından çıxan kimi Bakı avtovağzalı gözümüz önündədir. Leyla ilə görüşümüz məhz burada idi, avtovağzalda. Əhməd Hardadır filmi haqqında çəkilişləri edərkən daha bir tarixi məkanın tarixə qovuşacağı yerdəyik. Bakı xanı və Səməd Vurğun küçələrinin kəsişdiyi yerdə məktəbin düz qarşısında olan keçmiş pedagoji institutun yataqxanası. Əhməd Hardadır bədii filmində bu yer iki dəfə lentə alınıb. Birinci dəfə yadınıza gəlirsə Leyla çamadanını itirdikdən sonra foto şəkli komendantı təqdim edərkən yeri gəlmişkən həmin o komendantın mahnısını Anatolu Qaniyev ifa edirdi. Dənizçilər haqqında olan bir mahnı idi. Komendantın özünü isə Aleksandr Allegrov ifa edirdi. Bilirsiniz o kimdir? Rusiyanın məşhur estrada müğənnisi İrina Allegrovanın atası. Bakı sirkində daha sonra Rus dram teatrında uzun müddət çalışmışdı. İrina Allegrova özü də Bakıda Bülbül adına məktəbdə təhsil almışdı. Komendant, bax bu yerdə həmin o çəpərin arxasında olan şərəf lövhəsinə foto şəkilləri yaxışdırarkən Leyla ona yaxınlaşır. O epizod burada lentə alınmışdı. Qadınlar, qadınlar. Leyla. Bu yataqxananı biz yenə də görürük. Bu dəfə dostlar Leylanı otaq ilə təmin edə bilmədikdə belə qərara gəlirlər ki, öz otaqlarını, yataqxanada olan otaqlarını Leylaya versinlər. Özləri isə başqa yerdə qalacaqdılar. Həmin o epizod da məhz burada lentə alınıb. Və ən əsası, Siyavuş Aslanın komendantın qarşısında etdiyi rəqsi xatırlayırsınız.